Sizinlə tamamilə razıyam ki, vətəndaşlarımızın səfərlərinin bərpa olunması göstəriciləri bu vəziyyəti humanitar və təhsil sahələrində əlaqələri inkişaf etdirməyə çalışmağımızı bir daha vurğuluyor. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Azərbaycan Prezidenti İlham Əliyevlə görüşündə bildirib. Rusiyanın Xarici İşlər Naziri rəhbəri görüş zamanı Azərbaycanda rus dilinin dəstəklənməsini də yüksək qiymətləndirib. Biz rus dilinin dəstəklənməsinə bunu arzu edən Azərbaycan vətəndaşlarının həm özlərinin rus dilində danışmaları və işdə bu dildən istifadə etmələri, həm də öz uşaqlarına bu imkanı vermələri üçün hər cür şəraitin yaradılmasına şəxsən sizin və hökumətinizin diqqətini çox yüksək qiymətləndiririk. Qeyd edək ki, Sergey Lavrov fevralın 27-si və 28-sində Azərbaycan Respublikasında rəsmi səfərdə olacaq. Rusiya-Ukrayna müharibəsində daha bir azərbaycanlı həlak olub. Zakatalanın Suvagil kəndindən olan Əhmədov Amid Fərmanoğlu Rusiya tərəfindən döyüşlərə qatılıb. O bugün minaya düşərək həyatını itirib. Mərhumun cənazəsinin yaxın günlərdə Zakatalaya gətirilərək doğma kəndində dəfn ediləcəyi bildirilir. Qeyd edək ki, Amid Əhmədov Zakataladan olan Vətən müharibəsi qəhrəmanı Şəhid İsmail Səmədovun dayısı oğludur.